Aktör Müşfiq Şahverdiyev yeni ilin ilk həftəsində məzuniyyətə çıxıb. Primetime xəbər verir ki, o xanımının yanına Ukraynaya yollanıb. Şahverdiyev oğlu Muradla yeni fotolar çəkib paylaşıb. Sənətçi 2 yaşlı övladının şəkillərinə "Mənim Dəcəl Muradım, atasının ürəyi" qısa şərhini yazıb. Müşfiqin sosial şəbəkədəki paylaşımından bəlli olduğu kimi, Bakıdan fərqli olaraq Ukraynada koronavirusla bağlı bir o qədər də sərt karantin rejimi tətbiq olunmur. Qeyd edək ki, Müşfiq Aynur adlı xanımla ailəlidir. Ən son xəbərləri Prime Time'ın YouTube kanalında izləyən, xəbəri anında və doğru ünvanında əldə etmək üçün kanalımıza abunə olub videolarımızı bəyənin.